Hə, salam dəyərli qardaşlar, əziz izləyicilər. Gördüyünüz bax bu heyvanlar satılır. Hamısı bax belə toğullardır, şişəklərdir. Birinci, ikinci qarını görürsünüz. Baxın. Bir, iki qarın damazlıq heyvanlardanız. Bax belə ətraflı çəkəcəm. Buyurub baxasınız. İnşallah ki kimə nə qədər lazımdır. Hər kəsin öz büdcəsinə uyğun satarıq. Yəni belə kom vəziyyətdə də, hissə hissə də. Baxın qardaşlar, yarıdan çoxsu bax belə yetikdir. Görürsünüz bax bu cürünə. Yəni kimlər alası olsa, kimlər bu şeyin həvəsindədir, kimlər yaxşı sort qoyun axtarır, bizlə əlaqə saxlasın, əlaqə yaratsın, gəlsin qiymətdə razılaşaq. Hamısı da ki, damazlığa gedəsi heyvandır. Təmizi də 200 heyvandır, 200. Baxın. Heyvan da ki, özünüz görürsünüz. Baxın. Baba, baba, bunlar hamısı damazlığa gedəsi heyvanlardır. Görürsünüz qardaşlar, baxın.